Salam uşaqlar, bugün sizinlə 9-cu sinif imtahanlarına düşən 02.06.2021-ci il tarixli suallara baxış keçirəcəyik. Deməli, birinci səhifədəki suallar bu formadadır. Siz saxlayıb baxa bilərsiniz. İkinci səhifədəki suallar da bu formadadır. Suallar təkrarlanıb yenə də. Yaxşı, başlayaq suallara. Birinci sualımız. Deyir ki, oturacağı AC olan bərabəryanlı bir üçbucağım var. Və A bucağından çıxan şüa onu 16 və 34 dərəcəli bucaqlara ayırır. Bir bucağını tap. Əgər 16 və 34-dürsə, deməli bura 50-dir. Bərabəryanlı üçbucağın qaydasında yan tərəfləri bərabərdirsə, onlara bitişik bucaqlar da bərabərdir. Yəni burada 50-dir. Üçbucağın daxili bucaqlarının cəmi 180 olduğu üçün 180 çıxılsın 100 bərabərdir 80. Yəni bizim bucağımız 80 etmiş olacaq. Növbəti sual yenə sadə bir sual. Əbob 40 və 50. 40, 50, hər ikisi 10-a bölünür. 4 dəfə, 5 dəfə 1. Əbob olacaq 10. Yox, belə tapa bilmirsinizsə, 40-ı sadə vuruqlarına ayırdınız. 50-ni sadə vuruqlarına ayırdınız. Ondan sonra ortaq olanlar. Neyse yoxladım. 5'dir bu. 25. Ortaq olanlar neynədir? Tapdıq. 2 ilə 5. Olacaq cavabımız da neçə? 10. Belə. Növbəti sualımız. Bu sualda səhvlik var idi. Təbii ki, imtahanda səhv olmayıb. Sadəcə olaraq yadında qalan uşaqlar bu formada çıxartdıqlarına görə sualı yazılışında səhv var idi. Cavabı da ona görə səhv verilib. Belə bir fiqur verib. Bizə deyir ki, FDY-nin ölçüsü 70 dərəcədir. Və bu gördüyünüz CDF-nin tənbölənidir DY. Tənbölən isə burada 70-dir. Daxili çarpaz bucaqlar olduğuna görə burada 70, 70 olduğu 140, onda burada 40-dır 180-ə bərabər eləmək üçün. Deməli, burada qalır 140. Yəni, biz lazım ola biləcək bütün bucaqları tapdıq. Cavablarda isə BCY-ni soruşur. BCY təbii ki, 180-dir, bunu da verməyib. Onsuz bunu tapmaq üçün misala da ehtiyac yox idi. Yəni, bu sual səhv sualdır. Sualı səhv verilmiş, daha doğrusu bir tapşırıqdır. Növbəti sualımıza baxırıq. 4-cü sual. 4-cü sualda nə deyir? 15x bərabərdir 6x plus 36. Bilirik 15x-dan çıxarıq 6x bərabər 36. 9x bərabərdir 36. X bərabər eləyəcək 4-ə. Bizə də bunu soruşurdu. Növbəti sualımız kater çay məsələsidir. Deyir, kater çayla axın istiqamətində sürəti 20,8-dir. Axına qarşı üzərində isə 16,2-dir. Bilirik ki, eyni istiqamətdə gedəndə sürətlər toplanır. Yəni, A üstə gəlsin, B bərabər 20,8. Əksinə gedəndə çıxılır 16,2. Tərəf-tərəfə topladım. 2A bərabərdir 37. A bərabərdir 18,5. 18,5. Bizə deyir, çayın axma sürətini tapın. Deməli, neynəyəcək? 20,8-dən çıxacaq. 18,5-i. 3, 2,3. Bizim çayımız 2,3 eləmiş olacaq. Növbəti sualımız. Deyir, tərəfi 6 olan bir kvadratımız var. Tərəfi 30 olan kvadratımızın sahəsindən neçə dəfə böyüdür? Görürük ki, tərəf tərəfdən 5 dəfə böyüdür. Deməli, sahə sahədən 25 dəfə böyük olmuş olacaq. Bizdən də elə bunu soruşurdu. Növbəti sualımız 7-cidir. X bölünsün 4 kiçikdir, -4-dən. Bərabərsizliyi ödəyən ən böyük tam qiyməti. X kiçikdir -16, -16-nı yazdıq. -16-dan nədir? Kiçikdir. Kiçikdir deyib, niyə böyüdür tərəfə gedirik, bilmirik. Kiçikdir. Deməli, bizim ən böyük qiymətimiz -17-nin özü olmuş olacaq. Növbəti sualımız 8-cidir.
A-nın hansı qiymətində AX üstəgəlsin 4y bərabərdir 11, 1 və 2-dən keçər. Götürük x-in yerinə, bunu da y-in yerinə qoyuruq. A vurulsun 1, üstəgəlsin 4 vurulsun 2 bərabərdir 11, A bərabərdir 3 olmuş oldu. Növbəti sualımız, müsabiqədə deyir 50 nəfər iştirakçı var. Baba Həsənin sırasının 7-yə bölünən tək ədəd olması. Gəlin 7-yə bölünən tək ədədləri yazaq. 7, 21, 35 və 49. 50 iştirakçı varsa ondan 4'ü, yəni 0-dan 8'i olmuş olacaq. Növbəti, tam səthinin sahəsi 150 olan kubun tam səthinin sahəsi 6a kvadratdır. 150'dirsə, a kvadrat bərabərdir 25'ə, a bərabər 5'ə. Oturacağının diagonalını tapın. Yaxşı, çəkdik. Oturacağın diagonalı. Eğer burada 5'dir, burada 5'dirsə, oturacağın diagonalıdır. 5 kök altda 2'dir. Çünki a kök altda 2 verir. 5 kök 2 olmuş olacaq. Növbəti sualımız 11-cidir. Bu sualdan dəfələrlə düşür. Sualımız nə formadadır? Deyir ki, A, B, C üçbucağı var. M-in də bir paralel xəttdir buna. BC-nin ölçüsü 15'dir. AC-nin ölçüsü 18, M-nin ölçüsü 12 olarsa B-nin ölçüsünü tapın. Bilirik ki 12'nin 18'ə nisbəti bərabər x-in 15'ə. Niyə? Üçbucağın oturacağının üçbucağın yan tərəfinə nisbətinə bərabər olur. Bunlar da 6'ya ixtisar geçsək 3 dəfə 2 dəfə 3x bərabərdir 30, x bərabərdir 10 olmuş olacaq. Növbəti sual 12-cidir. Deyir ki 120 ədədi 3, 2 və 5 ilə düz mütənasib hissələrə bölünmüşdür. Yazıram 3k üstəgəlsin 2k üstəgəlsin 5k bərabərdir 120, 10k bərabərdir 120, k bərabərdir 12. Böyük hissəyə tapın deyir. 5 vurulsun 12 bərabərdir 60 olacaq cavabımız. Növbəti sualımız belədir. A bərabərdir -5-dən müsbət 4'ə daxil olmaqla. B bərabərdir 3 və 9. Deyir, tam ədədlər olarsa çoxluq tapın. Yaxşı, yazıram -4, -3, -2, -1, 0, 1, 2, 3, 4. B çoxluğu isə 3, 4, 5, 6, 7, 8, 9. Davam edirik. Deyir, A-da olub, B-də olmayanları tap. A çıx B. A-da olanlar, B-də olmayanlar. Çünki bax, bunlar var B-də. Deyir, cəmini tapın. -2'nin üstünə müsbət 2 gələndə gedir. 1'in də üstünə -1 gələndə. Cavab eləcək -7. Sonraki sualımız 14-cüdür. Sual belədir. Düzbucaqlının diagonalı. Düzbucaqlı çəkirik. Diagonal deyir 2 kök altında 13'dür. 2 kök altında 13. Bir tərəfi əgər 4 olarsa perimetrini tapın. Bir tərəfi də 4'dür. Yaxşı, nə yaza bilərik? Yazar ki, Pifagora görə B-nin kvadratı üstə 4'ün kvadratı bərabərdir 2 kök altında 13'ün kvadratına. B kvadrat üstə gəlsin 16 bərabər 4 dənə 13'ün 52. B kvadrat bərabər 36, B bərabərdir 6. Deməli, B tərəfində 6'dır. Deyir, perimetrini tapın. P bərabərdir 2 vurulsun A plus B. Cavab 20 etmiş olacaq. Növbəti sualımız 2A'nın kvadratı çıxılsın 4A plus 5'in ifadənin ən kiçik qiymətin. Demişdik, ən kiçik və ən böyük qiymətini tapanda 4AC minus B kvadrat bölünsün 4A'dan istifadə edirik. 4AC, yəni 4 vurulsun 2 vurulsun 5 çıxılsın 16 bölünsün 4 vurulsun 2. Yəni olacaq 6. Yenə hesablayaq. 40 çıxılsın 16 bölünsün 8. Neçə eləyəcək? Deməli 24 böl 8 3. Bu formada həll olunmuş olacaq. Növbəti sualımız deyir ki A nöqtəsi 2 7, B nöqtəsi 5 11 olarsa
Bu nöqtələr arasındakı məsafə. Uşaqlar, məsafə düsturu belədir. X2 çıxılsın x1-in kvadratı üstə, y2 çıxılsın y1-in kvadratı. Getdi irəli. 5 minus 2-nin kvadratı üstə gəlinsin 11 minus 7-nin kvadratı. O da eləyəcək 3-ün kvadratı üstə 4-ün kvadratı, 3-ün kvadratının üstə 4-ün kvadratı 25, ondan da çıxır 5. Deyir, bunun 3 mislini tap. 5 vurulsun 3, 15. Növbəti sualımız. X minus y-in kvadratı üstə gəlsin 4xy. Bölünsün 2x plus y-i verib. Mən də nə edirəm? Yazıram. X kvadrat çıxılsın 2xy üstə gəlinsin y kvadrat üstə gəlsin 4xy bölünsün 2x plus y. Bunlar gedir islah. Olur cəm düsturu. X plus y-in nəyi? Kvadratı. Bölünsün 2x plus y. Bunlar da gedir, qalır x plus y bölünsün 2. X-in qiyməti 0-dan %65-dir. 0-dan %65. Y-in qiyməti 0-dan %35-dir. Elədi 1. 1 də 2-yə böləndə eləyir 2-də 1. Bitdi, getdi. Növbəti sualımız 16x minus 16y çıxılsın x-in kubu. Üstə gəlsin x kvadrat y. Nə edəcəm? 16'yı çıxartdıq, x minus y qaldı. Çıxılsın. X kvadratı çıxartsan, x minus y. Olacaq nə? İkisində də x minus y-im var. 16 çıx x-in kvadratı. Yəni, x minus y 4 çıx x. 4 üstə nə? X. Bu formada bitəcək. Növbəti sualımız 2003 x çıxılsın 1000 bərabərdir 1003. 2003 x bərabərdir 1003-ün üstündə 1000 gələndə 2003. X da bərabərdir 1. Bitdi. 20-ci sualım. Tayfun təklikdə işi 8 saata, Murad ilə birlikdə görərsə 6 saata yerinə yetirir. Murad təklikdə neçə? Tayfunda 1 üstə gəlinsin. Muradda 1 bərabərdir. Cəmdə 1-ə. Yəni 8-də 1 üstə gəlsin. X-da 1 bərabərdir, 6-da 1. Onda 1 bölü x bərabərdir, 6-da 1 çıxılsın, 8-də 1. 4 dəfə, 3 dəfə, 24-də 1. Deməli, x 24 saata işi görüb qutara bilərmiş. 21-ci sual. 9-da 7, 9-da 4. Deyir, bərabərsizliyi həll edin. Uşaqlar, bərabərsizlik təbii ki, bu formada olsa daha düzgün olar. Çünki 9-da 7 həmişə böyüdür 9-da 4-dən. Cavab D variantı. Sadə bir sual idi. A-da kök altında 26. B-də kök altında 13. C-də isə kök altında 2 olarsa, AC bölünsün B-nin ifadəsini tapın. Gəlin hamısını kök altında yazaq. 26 vurulsun 2 bölünsün 13. İslah gedir, ixtisar gedir daha doğrusu. 2, 2, 4, 4-dən nə çıxır? 2. Formada həll olunacaq. 23-də sual belədir. Bir dənə çevrə verir, belə verir, belə verir. Bilirik ki, çevrəyə toxunan, eyni bir nöqtədən çıxan çevrəyə çəkilmiş iki toxunanlar bir-birinə bərabərdir. O da deyir ki, AB üstə gəlinsin AC bərabərdir 50-dir. Deməli, bu da 25-dir, bu da 25-dir. AC-nin uzunluğunu tapın, deyir 25. 24-cü sualda belədir. Deyir ki, A bərabər -3, B bərabər 0,77, C bərabərdir 7 olarsa 2,2C vurulsun 5 modulda A bölünsün modulda B-ni hesabla. Mən də nə edirəm? 2,2 vurulsun C, yəni 7, vurulsun 5, vurulsun A, yəni 3 modulda yazdım. 0,77, %77 bərabərdir. Bunun vergilini aparanda bunu da apardım, yanına da 0 yazdım. 220 vurulsun 7 vurulsun 5 vurulsun 3. Bu da 77. İxtisar gedirəm 11. 11'ə ixtisar gedəndə 20. 20 vurulsun 15. Cavab eləyəcək 300. Növbəti və sonuncu sualımızdır. Y ədədini 4-ə bölündükdə qalıqda alınan ədəd 3-dür. Onda deməli, y-imiz ən kiçiyi neçə ala bilər? 3-ün özünü ala bilər də. Çünki 3-ü 4-ə böləndə qalıqda 3 qalır.
Y-in kvadratı üstü 3y plus 8-i 4-ə böləndə qalıqdan neçə alınır? 3 apardım qoydum yerinə. 9 plus 8 bölünsün necə? 4. Olacaq nə? 26 bölmək 4. 6 dəfə 24 qalıqda qaldı 2. Deyəcək ki 2 qalıq qalmış olacaq. Belə sual bitdi. Növbəti suallarda görüşərik. Sağ olun.